Neyrocərrahi xəstəliklərə diaqnoz qoyulmasında müasir üsulların tətbiqinin əski təsirləri hansılardır? Müasir dövrdə neyrocərrahi xəstəliklərdə ən çox istifadə olunan müayinə metodundan biri kompüter tomoqrafiya və maqnit rezonans tomoqrafiyadır. Maqnit rezonans tomoqrafiyanın ciddi və ya kiçik göstərişləri yoxdur, yəni mənfi təsirləri yoxdur. İstənilən sadə insan keçə bilər. Sadəcə bir qrup xəstələr var ki, onlar da icra oluna bilməz. Yəni bədənində metal qəlp olan insanlar bu qruplar üçün əks təsir təşkil edir. Amma kompüter tomoqrafiya rəngi uşaqlar əsasında fəaliyyət göstərdiyinə görə, təbii ki, kompüter tomoqrafiya lazımsız yerə, lüzumsuz yerə çox istifadə olunması tövsiyə edilmir. Bu rəngin uşağısıdır, lazımsız yerə istifadə olunmasa, təbii ki, xoş gəlməz xərçəng xəstəliyinin və yaxud başqa xəstəliklərin yaranması təkan verə bilər. Amma vacib bir hallarda təbii ki, bunun istifadəsi qaçınılmazdır.